görə ki, mən bunu eləməkdə məqsədim budur ki, cavanları, gəncləri sağlam olmağa çağırıram. Narkomaniyadan uzaq olmağa çağırıram. Və o kimdir böyrüzdə? O qorucu. Qorucudur, bəli. Cangüdən. Mən Azərbaycan Respublikasına xidmət etməyə hazıram və cənab prezidentimin əskəriyəm. Onun üçün də sağlam olmalıyam ki, sabahları əmir veriləndə, müharibə olanda erməni şərəfsizləri məhv edib başını kəsməyə hazırıq. Diqqətinizə görə çox sağ olun, təşəkkür edirəm. Sağ olun.